İndi isə anonsunu etdiyimiz sürjeti təqdim edirik. Nərimanov rayonu polis idarəsinin 18-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi əməliyyat nəticəsində Bakı şəhərində saxta pul dövriyyəsini təşkil etməkdə şübhəli bilinən paytaxt sakini Nizami Quliyev saxlanılıb. Nərimanov polisinin digər əməliyyatı zamanı isə oğurluq edən şəxslər də tutulub. Saxta pul dövriyyəsini təşkil etməkdə şübhəli bilinən paytaxt sakini Nizami Quliyev üzərinə baxış keçirilən zaman 35.900 ABŞ dolları aşkar olunaraq götürülüb. Nizami Quliyev saxta əskinazları paytaxt ərazisində müxtəlif vasitələrdə dövriyyəyə buraxmaq üçün əldə etdiyini bildirib. Faktla bağlı toplanan materiallar Nərimanov rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Nizami Quliyev barəsində cinayət işi başlanılıb. Keçirilən digər əməliyyat nəticəsində isə paytaxt ərazisində moped oğurluğu ilə məşğul olan Şamil Şıxaliyev və Pərviz Qasımov da saxlanılıblar. Onların Bakının müxtəlif ünvanlarında 4 ədəd mopedi sutkanın qaranlıq saatlarında oğurladıqları və pul müqabilində satdıqları müəyyən edilib. Qasımov Pərviz Abbasoğlu ilə birlikdə müxtəlif faktlarda müxtəlif markalı 4 ədəd motosikleti oğurlamışıq. Şamil 4 tane motosikleti müxtəlif vaxtlarda götürmüşük. Qrup üzvlərinin Bakı şəhərinin digər ərazilərində də analoji cinayətlər edib etmədiklərinin müəyyən olunması istiqamətində araşdırmalar davam etdirilir.